şahesiniz. Şah. Prezidentimizin adına bir de söz verin. May ay sizi köçürdeki bütün binanın içinde çamaş kırılır. Hemen yanan binadan bir neçe yıl önce yanmıştı bu bina. Hele bina yok, hele 5 binanın 500. Ne deyirler size? Bize deyirler ki may ayı köçürdeki. Bəs indi kararların eli kim deyib size? Hazır piralar var, ne götürdüler? Yolu bağlanmasın şimdi de özel bir biraz. O yerlerde... Bak, orada evi var. Işıklı arkamda evi var. Orada bir de kaçırdı. Bunu var. Onların evi var ama ha, ona göre çöldü. Orada evi var. Onun evi var ama. Ne deyirler hanım size? Təzik göstərirlər mi? Yoxsa necə? Yox, yox. Mən xanım şey. Hökumətimizdən ev istəyirik. Biz artıq bir şey istəmiyoruz. Ev, ev, xaç. İki uşağım xəstədir. İki uşağım xəstədir. İki uşaq. Bir oğlan, bir kız. Gəlsin bir. Hökumətimizdən sonra şirkətdən gəlmişsən, hardan gəlmişsən? Kimsən? Bilmirsiniz onu. Bölməni dəyişdirirsən. Mehriban xanım gələcək bizə bura. Mətəl markaçılığına gedirin də bura gələcək. Başqalara gələcək. Vəssalam. Hala çağırın. Gəl qoşun mənə gətirməcə yaşayıram mən. Bizə tutsan sən də aşağı çək. Hayır. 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 İlhan hanımdan çox xahiş edirik. İlham Əliyevdən çox xahiş. Yerlilərin evindəki qaçqınları çıxarsın. Xəstədirlər. Mənim yoldaşım xəstədir. Mənim evimi qaçqınlar. 29 ildə əziyyət çəkirəm mən. Mənim evdəki qaçqınlara ev versinlər. Mənim bizim öz evlər. Əziyyət çəkirəm. Əziyyət çəkirəm. İnsultdur. Barar idi mənim yoldaşım. Pul qazanan yoxdur. Padvarda qalmaq. Qaçqınları evlə. Kamiyyələ sürdürdü. Çox xahiş Gəlsin. Yox, hamısı gəlsin. Hər şeyinə. Taxta bitib
elədim mən sizdən. Bura haşa yolu boşaldım ana. Mən sizi boşaldım. Xəbər verin gəlsin. Aynen bağlı. Onu haşa eləm. Bizə. Haşa elə boşaldım. Biz de dövlecek adamın değil. Vatan sağ olsun. Vatan sağ olsun. Dövlecek adamı değil. Oğlanları bir yüksel adamı. Vatan sağ olsun. Vatan benim oğlum yaşlısı. Bağışlayın ben. Ne içe evlat ettim bu sana. İçe evlat. Sen basın bir an orta. Neyle bağlıysa. Neyle bağlıysa. Neyle bağlıysa. Kaşkı. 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 Şərifzadə küçəsində ATV-nin qarşısında aksiya var ki, çata bilirsə tez çatsın. Bu seyircinin kuleye elinden vereyim.